Bizsə Bakıya qayıdırıq. Bakıdan bir görüntümüz olacaq. Daha doğrusu bir problemi işıq tutmuşuq. O problemin işıqlandıracağıq ki, işıqforun işığı görünmür. Çünki ağacın arxasında qalıb. Ağacın arxasında qalıb. Bəli. İndi kim baxmalıdır bu məsələyə? Necə nəzarət olunmalıdır? Ya da burada yazılan cərimələrin ödənilməsi nə qədər doğrudur? Günahı kimə gedir, savabı kimə? Cərimə yazılması nə qədər doğrudur? Hər tərəfli araşdırmışıq. 20-ci sayıdan Badamdara gedən yoldadır bu işıqfor. Bizə də müraciət eləmişdilər. Biz də onların səsinə səs verdik, yollandıq həmin əraziyə. Badamdar qəsəbəsi Badamdar şosesindəyik. Bucda işıqforun qarşısına ağac kəsib. Sürücülərin sözlərinə görə bu həm onlara, həm də piyadalara ciddi təhlükə törədir. Orada yəni konkret görünmə məhdudiyyəti var. Yəni ola bilər ki, qırmızı da keçə bilərsən. Yəni orada gördüyümüz kimi ağac onun qabağını tutub, sırtavın olmadığını bəlli eləyir. Məcburuq keçməyə. Olmasa lap yaxşı olar. Məcburuq. Əsas o tərəfə baxıram. Respublikanın bir çox ərazilərində, ən çox da Bakı şəhərində rast gəlinən hallardan biri odur ki, yol nişanları, nişanlanma xətləri və yaxud da yol təsərrüfatına aid olan qurğular ağacların budaqları arxasında, yaşıllıqlar arxasında, gül kolları arxasında itib batır. Bakı şəhərində hal-hazırda 200-dən çox belə konfliktli nöqtə var. Ekspertin sözlərinə görə problemin kökü ona məsuliyyətsiz yanaşan qurumlardır. Sabah görürsünüz, Ekologiya Nazirliyi gəlir ona cərimə yazır. Açıb baxırsan ki, 2 ildir bu adama raport gəlir ki, burada ağacı budamaq lazımdır. Ona gəlmir, amma cərimə yazmaq həvəsinə dərhal da gəlirlər. Özbaşınalığın nəticəsidir ki, bax belə hallar baş verir. Məsələnin həlli ilə bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyi ilə əlaqə saxladıq. Paytaxtın küçə və prospektlərində ayna tərəfindən təhlillər aparılır. Bu cür hallar aşkarlandıqda Bakı Şəhər Yaşıllaşdırma Təsərrüfatı Birliyinə müraciət göndərilir. Ağacların budanması zamanı mövcud problemlər aradan qaldırılır. Ayna tərəfindən aidiyyatı üzrə müraciət olunub. Siz də gördüyünüz bu kimi hallarla bağlı Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinə müraciət edə bilərsiniz. Sürücülər narazı və narazılıqlarını dilə gətiriblər. Biz də işıqlandırdıq, ümid edirik ki, ən qısa zamanda problem həllini tapacaq. Yəqin ki, başqa yerlərdə də bənzər problemlər var. Vaxtında reydlərin aparılması və vətəndaşların daha doğrusu bu məsələ ilə bağlı adiyyatı qurumları vaxtında məlumatlandırması da vacibdir. Əgər görmüşsünüzsə, üstündən keçməyin, zəng edin, deyin ki, filan yerdə filan problem var. Çünki o görünmürsə, neynəsin o sürücü? Oturub 3 saat sükan arxasında axtarmayacaq ki, burada harada görəsən işıqfor var. Işıqfor da, svetofor, öyrəşə bilmirəm. Işıqfor da deyil, svetofor da deyil.